de ay gelen de gel oğlum. Cihan yanar sen gülen de gül oğlum. Bir yol vardır, hak yoludur, bul oğlum. İngilizce sözü, dövlət təhlükəsizlik xidmətinin Şaban rayon bölməsinin əməkdaşı Bağrov Ayaz namiz oğluna verir və bu arada da dərin təşəkkürümü bildirirəm rəhbərliyə və əməkdaşlarına. Buyurun. Əziz şəhid atalarım, şəhid atalarım, dəyərli qonaqlar, hörmətli toplantı iştirakçıları və dolma uşaqlarım. Həqiqətən şəhid valideynləri qarşısında söz demək çox məsuliyyətlidir, çox ağırdır. Amma hər halda biz elə bir tarixi şəraitdən keçdik, elə bir tarixi dönəmdən keçdik ki, bugün bu dünyada ən dəyərli şey olan azadlığımızı bizə verən, azadlığımızı, ərazi bütövlüyümüzü bizə qaytaran həmin anaların övladları bizim qardaşlarımızdır. Mən bir tarixi məqama toxunmaq istəyirəm. Bugün 28 apreldir və bu tarix eyni zamanda Azərbaycanda Sovet hakimiyyətinin qurulduğu tarixdir. Yəni müstəqilliyimizi itirdiyi tarixdir. Bu dünyada ən gözəl şey azad yaşamaq və başının üstündə öz bayrağınla yaşamaqdır. Və eyni zamanda biz Ümummilli lider Seyidər Əliyevin 100 illiyin ərəfəsindəyik. Allah rəhmət eləsin lider Əliyevə. O, bayaq müəllimlərdən biri dedi, o elə bir 100 illik bizə verilecekdi ki, biz həqiqətən bu tarixi dövrdə çox əziyyətlər çəkdik, çox əzablar çəkdik. Lakin 200 illik Azərbaycan tarixinə Cənab Ali Baş Komandanın rəhbərliyi ilə siz anaların, övladlarının şücaəti ilə ilk dəfə onlara zəfər sözü yazdırdı, qələbə sözü yazdırdı. Var olun. Baş əyirəm qarşınızda. Təşəkkür edirəm Səhid Əbəsi xanım dəvətə görə. Mən inanıram ki, azadlığımız, müstəqilliyimiz əbədi olacaq, daimi olacaq. Və bundan sonra da nə qədər Azərbaycan var, biz, bizim vətən, bizim torpaq öz oğullarını yetişirəcək. Biz bir ölür, min dirilərik. Var olasınız, təşəkkür edirəm. Biz de təşəkkür edirik. İndi